Bu da yeni çıxan Zeekr 8X. Burada bir incəliyək. Michelin təkərlərdir. 275 40 22. Tam panorama. Şimdi 2026'da maşınları məcbur edirlər, tutacaqlar. Normal, klasik tutacağa qayıtdı. Məcbur elədilər. Deməli, 3-5 yerlikdir bunlar. 5 yerlikdir. Panoramadır, amma ayrı-ayrı. Arxa və ön. Ortada isə televizor ekranı. Bunun dinamik sistemleri yeterince enlidir. Aha. Tak. Şoför ekranı, ortana ekran, yan misafir ekranı. Ah, bu şekilde. Bura Range Rover kimi şey qoyublar. Tutacaq. Domuzu basdıqda qapı özü örtülür. Premium modellərin hamısında var bu. Bəli, gözəl. Qiymətinə görə də maşındır da. Yəni hər şey qiyməti bəlirləyir. Hər zaman bir şey deyirəm. Deyirəm 35-40 min üzərində maşınlar normal maşınlar olur. Şimdi bunlardakı Temboli, bunun için ön sifariş qiyməti 82 min, 80 min dollardır. Yəni sonra düşəcək böyük ehtimal 60 min dollar civarında olacaq. Yəqin ki 65 min də ola bilər. Çünki bunun 9-u da çıxanda 120 minə idi, indi 75 mindir. Bax belə. Mən bununla paralel olaraq şeyi də göstərəcəm. 9-u. Bura hələ satışa çıxmayıb. Yəni daxildə var. Ayın axırına kimi tam satışı çıxacaq bunlarda. Ön satışı var da, yəni deməyim odur ki, ön satışı var, amma yəni, bu oldu 8. Yəni ki, 8 9-dan bir tık balacadır da, elə deyim ki, bir tık balacadır. İndi bu da bunun 9-u. 9, amma bütün komplektasiyaları satışda var. Yəni, bunu zaten çəkmişəm əvvəl. Ona görə də ehtiyac duymuram. 9-un bir boyun komplektasiyası anında fokus təslim mümkün. Bu ondan biraz böyükdür. Genel olarak iç kısımları eynidir. Ekran eynidir. Gördüğünüz kimi. Bu amma deməli 6 yerlikdir. Görürsünüz. Bu 6 yerlik. O 5 yerlik. 8 5 yerlikdir. Bu 6 yerlikdir. Ana fərqlərdən biri odur. Yusuf qapı. Bunun da şey 22 olmalıdır. Belə təkərlər 22-dir. Bu 285 45 22-dir bunda. Bax bu da olsun Zeekr 9X. Belə. Biraz da aralan çəkim. Bu 9. Bu da 8.